Davam edirik ki, Qərbi Azərbaycan İcması Varşavada ATƏT-in insan ölçüsü konferansı çərçivəsində qayıdış hüququ mövzusunda tədbir keçirib. Məqsəd Ermənistandan qovulmuş azərbaycanlıların tarixi torpaqlarına təhlükəsiz və ləyaqətli şəkildə geri qayıtmaq hüququnun təmin edilməsinə beynəlxalq səviyyədə diqqəti ayırmaqdır. Qərbi Azərbaycan İcmasının sədri müavini Ramil Həsən çıxışında Ermənistanın törətdiyi etnik təmizlənmə və icmanın qayıdış hüququ sahəsində gördüyü işlər barəsində danışaraq bu mövzunu qlobal gündəmdə saxlamaq üçün həyata keçirilən səyləri vurğulayıb. İcmamızın fəaliyyəti Qərbi Azərbaycanlıların haqlarının və hüquqlarının Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları Milli Azadlıqlar Konvensiyası çərçivəsində tanınması, 300 mindən çox azərbaycanlının Lədəbaba yurdundan sırf etnik mənsubiyyətinə görə qovulması ilə bağlı geniş məlumat verərək azərbaycanlıların mütləq və mütləq ata-baba torpaqlarına beynəlxalq hüquq və sülh çərçivəsində qayıtmasının vacib olduğunu və bu istiqamətdə ciddi cəhdlə fəaliyyət göstərdiyimizi, dəfələrlə Ermənistan hökumətinə və bir çox beynəlxalq təşkilatlara müraciət etməyimizə baxmayaraq, bugünə qədər Ermənistan hökumətindən bizim təkidli tələblərimizə və müraciətlərimizə cavab verilmədiyi beynəlxalq ictimaiyyətin diqqətinə ATƏT-in Varşava İnsan Haqları Konferansı çərçivəsində, ölçüsü kənd çərçivəsindəki bizim bu tədbirdə, Qərbi Azərbaycan İcmasının tədbirində beynəlxalq ictimaiyyətin diqqətinə çatdırılmışdır.